Фариз Мехтиев тәкъдим итә. Dostlar, sözsüz ki sənət aləmində aşıq sənətində Zülfiyə xanımın möhürü var. O da ki yanıq kərəmidir. Ay Zülfiyə, başla zilə. Qoyma əl əldən üzülə. Elə oxu bir səsinlə min könüllər pərvaz olsun. Keç cəngiyə, sarı telə. Aydan aya, ildən ilə. Köşkdən kökə, tildən tilə, sənətə etiram olsun. Hüseyin Arif, daha nə qəm? Əldə qələm, dildə dilqəm. Unutulsa yanıq kərəm, nəsillərə haram olsun. Saz dindirir, saz dindirir. Rusiyadan təşrif buyurmuş qonaqlarımızın, Vüqar qardaşımızın, Elman qardaşımızın o dostların şərəfinə yanıq şərəmi səslənir. Bütün dostların şərəfinə. Ay Zülfiyə, mizrabını vur telə. Könlümə bir yanıq şərəmi düşür. Od vurub cismimi gəl döndər külə. Könlümə bir yanıq şərəmi düşür. Çal ginən ay bacım, bir tufan eylə. Sevəni sevənlə mehriban eylə. Yaralı könlümə gəl dərman eylə. Könlümə bir yanıq kərəmi düşür. O vəfasız baş götürüb gedəndir. Ruhum uçub, məndə qalan bədəndir. Özüm də bilmirəm bugün nədəndir. Könlümə bir yanıq kərəmi. Yanıq kərəmi. Yanıq kərəmi düşüb. Yanıq kərəmi düşüb. Thank you.
bacım. Çaylar kimi çağlasa da ay bacım. Hönkür hönkür ağlasa da ay bacım. Çox olmuşam mən. Ahı dumanlarla sıx olmuşam mən. Sicayət deyiləm, yox olmuşam mən. Nəşədi, əlimdi yanıq kərəmi. Eşk olsun. Dərin minnətdarım bildirəm.